Adın neydi sen? Albert. Albert, hangi milletin ailesi? Yahudi. Yahudiler Azerbaycan toprağını korumaya nasıl buyurur? Onu ben bu toprakta yaşıyorum. Doğulmuşam burada, yaşıyorum da burada. Hayır, şimdi mecbur eləmir. Albert Agarunovic Agarunov 25 aprel 1969-cu ildə Bakı şəhərinin Suraxanı rayonunun Əmircan qəsəbəsində anadan olmuşdu. 8 qardaşı və 2 bacısı olan Albert ailəsinin son beşiyi idi. Əslən dağ yahudisi olan Agarunovun ailəsi Quba rayonunun Qırmızı qəsəbəsindən idilər. Onlar sonradan Əmircana köçmüşdülər. Albertin atası Agarun neftçi olub. Uzun illər Suraxanıdakı neft mədənlərində çalışıb. Anası Leo, Sovet hökuməti tərəfindən qəhrəman ana adına layiq görülmüşdür. Bu titul çoxsaylı uşağı olan analara verilirdi. Albert uşaq yaşlarından musiqi ilə maraqlanmış, musiqi məktəbində nəfəs aləti truba sinfini bitirmişdi. Agarunov Suraxanı rayonundakı 154 saylı orta məktəbin 8-ci sinfini bitirmiş, 101 saylı texniki peşə məktəbində sürücü mexanik peşəsinə yiyələnmişdi. O, 1987-ci ildə SSRİ ordu sıralarında hərbi xidmətə çağırılmışdı. Gürcüstandakı Axalqalaki rayonunda xidmətə başlayan Agarunov starşına rütbəsi alaraq tank komandiri olmuşdu. 1989-cu ildə ordudan tərxis olunmuş, bir müddət Suraxanı maşın qayırma zavodunda işləmişdi. 1990-cı illərin əvvəllərində 1-ci Qarabağ müharibəsi başlayanda Azərbaycanın bütün Yahudi sakinləri həm zorakılıqdan, həm də hərbi xidmətdən yayınmaq üçün İsrailə, Avropaya və ya Amerika Birləşmiş Ştatlarına mühacirət etmək imkanına malik idilər. Ailəsinin digər üzvləri ölkədən xaricə köçsə də, Agarunov Azərbaycanda qalmış və 1991-ci ildə cəbhə bölgəsinə könüllü getmişdi. Əskər yoldaşları tərəfindən əla atıcı və tankçı hesab edilən Agarunov tank briqadasının tərkibində, kapitan rütbəsində Ağdam, Cəbrayıl, Füzuli, Laçın bölgələrində vuruşmuş, Azərbaycan Silahlı Qüvvələrinin ən effektiv hərbiçilərindən biri olmuşdu. Orduda kifayət qədər təlimatçı olmadığından Agarunov əskər yoldaşlarına T-72 tankını idarə etməyi öyrədirdi. O sonra Elçin Məmmədovun başçılıq etdiyi 777 saylı xüsusi təyinatlı əlahiddə hərbi hissədə tank komandiri təyin edilmiş və Şuşa cəbhəsinə göndərilmişdi. O, Xankəndi, Daşaltı, Cəmilli istiqamətlərində erməni qüvvələri ilə gedən intensiv döyüşlərdə iştirak etmişdir. Azərbaycan mənbələrinə görə Agarunov 1991-ci ilin dekabrında erməni qüvvələrinə aid bir neçə tankı və zirehli vasitəni zərərsizləşdirmişdir. Həmçinin onun erməni qüvvələrinə aid iki tank bir-birinə yaxınlaşan zaman bir mərmi ilə iki tankı vurduğu iddia edilmişdir. Buna görə də bu metod döyüş yoldaşları tərəfindən Yahudi Butirbrodu adını almışdır. Ermənilər bu səbəblərə görə onun başına 5 milyon rubl pul mükafatı qoymuşdular. Şuşa 1992-ci ilin yazında Azərbaycan müqavimətinin yeganə mühüm mərkəzi idi. Şəhər Dağlıq Qarabağı Ermənistanla birləşdirən Laçın dəhlizinə gedən yolda yerləşirdi və regionda Azərbaycanın nəzarət etdiyi ən böyük məntəqə idi. Bu səbəbdən erməni hərbi komandanlığı öz səylərini Şuşanı ələ keçirməyə yönəltdi və nəticədə müharibənin episentri Şuşaya keçdi. Artıq 7 mayda azərbaycanlı hərbiçilərin çoxu Şuşanı tərk etmişdi və erməni qüvvələri gecə saatlarında şəhərə hücum etməyə başlamışdı. Agarunov Şuşada qalan son azərbaycanlı hərbiçilərindən idi. Gün ərzində şəhərin şimalındakı teleqüllə və şərqindəki həbsxana uğrunda şiddətli döyüşlər gedirdi. Erməni tank komandiri Qagik Avşaryan öz T-72 tankını Şuşanın şimal girişinə gedən yola sürürdü və bu əsnada Agarunovun tankı peydə oldu. Hər iki tank 350 metr məsafədən bir-birinə atəş açmağa başladı. Avşaryanın tankı 3 dəqiq zərbədən sonra alışdı. Özü isə lükü açıb çölə atılmağa bacardı. Lakin sürücüsü və atıcısı həlak olmuşdu. Bu hadisə nəticəsində ağır yaralanan Avşaryan sonradan Agarunov haqqında "O, əla atıcı idi" demişdi. Bu, 1-ci Qarabağ müharibəsi zamanı ilk tank döyüşü idi və dövrün mətbuatında geniş işıqlandırılmışdı. Müharibədən sonra ermənilər Avşaryanın T-72 tankını bərpa edib, yenidən rəngləyərək onu Xankəndi Şuşa yolunun üstündəki qayada
abidə kimi uzatmışdı. Həmin abidə 2023-cü ilin sentyabrında Qarabağda baş tutan döyüşlər zamanı yığışdırılmışdı. Aqarunov daha sonra Şuşa Laçın yoluna doğru irəliləmişdi. O burada tankının sürücüsünə həlak olmuş Azərbaycanlı əsgərlərin və mülki vətəndaşların cəsədlərinin üstündən keçməməyə tapşırmış və ona yol göstərmək üçün tankdan enmişdi. Bu zaman o erməni snayperinin açdığı atəş nəticəsində şəhid olmuşdu. Artıq ermənilərin hücumu dayandırılmışdı. Azərbaycan hərbi komandanlığı isə ermənilərin geri çəkildiyini düşünmüşdü. Onlar bu fasilədən şəhəri tərk etmək üçün istifadə etdi və erməni qüvvələri 9 mayda səhər saatlarında boş olan Şuşanı işğal etmişdi. Aqarunovun nəşi xəstəxanaya göndərilmiş, oradan isə helikopterlə Bakıya aparılmışdır. Kapitan 11 mayda Bakı Şəhidlər Xiyabanında dəfn edilmişdir.